Salam, xoş gördük, çox dəyərlü Oğlaq bürcləri. Mən astroloji ilahi və iyun ayı proqnozları ilə sizin önünüzdə. Yəni dəyərli Oğlaqlar, eee, vaxtı çox uzatmadan 12-ci evinizdə Oğlaqdan bürcündə 13 dərəcədə 4 iyunda bir dolunayımız var. Bu nə deməkdir? Dəyərli Oğlaqlar, Oğlaq bürcləri 12-ci evdə gizli düşmənlər, gizli saxlı işlər, e, türmələr, eee, ə uzaq yerlər, ə, gizli saxladığı işlərimiz, psixoloji durumlarımız, xəstəxanalar, qocalar evi, ə, bunlarla bağlı bir sonlanma, bir tamamlanma, bir bitiş, məsələn, bir gizli düşmənin ifşa olunması, üzə çıxmağa, çünki orada bir dolunay var, dolunay işığı çox böyük görünən bir ə, ay fazıdır, yəni, ə, orada bir ə, gizli düşmənizin üzə çıxmağa, ifşa olunmağa, bir psixoloji bir durumumuzun tamamlanması, şəfasını bulmağı və yaxud da uzaqlarla uzaqlara getməklə bağlı bir tamamlanma, bir sonlanma, bir bitiş, ə, türmələrə getməklə bağlı. Bu cür şeylərlə bağlı bir tamamlanma, bir sonlanma, bir bitiş olmaq ehtimalı daha yüksəkdir, dəyərlilə Oğlaq bürcləri və Venüs Aslan bürcünə keçir sizin 8-ci evinizə 6 iyunda və 1 ay boyunca orada qalacaq. Amma eyni zamanda Mars da Lilith Mars və Lilith Aslan bürcündədir. Bu yerləşimdə 1 ay boyunca qalacaq 6 iyundan sonra. Bu nə deməkdir? 8-ci nədir? Başqalarından gələn paralar, pullar, bankalar, əməliyyat durumları, xəyanət durumları. Burada bir Venüs var. Tamam, başqalarının Venüs para pul deməkdir zətn. Burada başqalardan gələn paralarda, əməliyyat durumlarında e, banka işlərini daha şanslı olacağınız anlamdadır, amma diqqətli olun, çünki orada bir Mars da var və Lilith də var. Lilith xoşa gəlməz bir qadın anlamındadır. Yəni ayağızın altını qazıtacaq, sizə yalan doğru yalanlar söyləyəcək bir qadın anlamındadır. Yəni və Mars da orada var. Mars hərəkətdir. Yəni bir tərəfdən sanki para pul qazanırsınız, bir tərəfdən gedir kimi düşünün. Çünki Marsın olduğu yerdə bir şey zəvurluq var. Yəni, Yəni, bu cür şeylərdə bir ay boyunca daha diqqətli olun dəyərli oxad oğlaq bürcləri və sonra 6-cı evinizdə Əkizlər yeni ayı var 26 dərəcədə 18 iyunda Neptun kareli. Bu nə deməkdir? 6-cı ev sizin bədən sağlamlığınızı göstərir, gündəlik işləri göstərir, iş həyatınızı göstərir, baxıcılığı göstərir. Yəni ev heyvanlarınızı göstərir, sağlamlığınızı göstərir. Burada bir Neptun kare olduğu zaman bədən sağlamlığına ən çox 26 18-də diqqət edəcəyi bürclərdən biri də 18-i və yaxın 1 2 3 gün əvvəldən 1 2 3 gün sonradan, yəni daha çox diqqətli olacaq bürclərdən biri də Oğlaq bürcüləridir v 5-ci evinizdə e, Uranüs buğa bürcündə, 8-ci evinizdə Mars aslan bürcündə kare halda olacaq. Ayın 25-ində, 25 iyunda 25 bu nə deməkdir? Qəzalara, sınaqlara çox açıqsınız deməkdir. 5-ci ev nədir? Uşaqlarımız, e, sevdiyiniz insanlar, hobiləriniz, para pul, e, e, şey şöhrət, həyatınız e, incə sənət, yəni səhnə önü deməkdir 5-ci ev, yəni ə, qızıl, dəyərləşdir var deməkdir. 8-ci ev yenə yəni, əməliyyatlar, başqalardan gələn pullar, sevdiyimiz insan, eştdən gələn pullar, bankalar ə, ə, və şey, alimentlər, ə, bu cür şeylərdə bir ə, qəzalar, bir ə, xoşa gəlməz bir durumlar Var, və ya həm də uşaqlarınızın sinıqsa siniflərə, qəzalara daha çox açıq alacağını və ya həm də bu 8-ci ev konlayla bağlı, para pulla bağlı, bir ə, əməliyyatla bağlı, bir xoşa gəlməz, bir ehtimal olmaq ehtimalı daha yüksəkdir. 25 iyun da dəyərlilə Oğlaq bürcəri buna qarşı çox diqqətli olun və 7-ci evinizdə günəş xərçəng bürcünə keçir 21-dən sonra və 1 ay boyunca orada qalır. 7-ci evinizdə bir günəş var. Bu nə deməkdir? Evlənmə, ev almaq, ev dəyişimi, yer dəyişimi, evliliklə bağlı, şərikli işlərlə bağlı bir yaxşı bir şeylər olmaq ehtimalı daha yüksəkdir. Daha çox evliyə diqqət edəcək bürclərdən birdir. Yəni evlilikdə özünü göstərə biləcəyim, evliyə diqqət edəcək bürclərdən birdir. 1 il, 1 ay boyunca 21 iyunundan sonra daha çox bunlar oğlak bürcü ilə yaşayacaqlar və üçüncü evinizə satrun balıq bürcündə retro hala 18 iyundan sonra bir uzun müddət satrun balıq bürcündə və retro halda qalacaq. Bu nə deməkdir? Üçüncü ev nədir? Bizim danışığımız, ağzımızdan çıxan kəlimələr, sözlər, bacı, qardaş, yaxın çevrə, maşın, məktəb həyatı ə yaxın çevrə bunlarla bağlı telefon, mesajlaşma, müəllimləy bunlarla bağlı bir sıxıntı zətn yaşayırdı. Saturn mart ayından keçdikdən sonram bura. Amma indi retroya getdik deyə zaman orada düşündüklərinizin burada tamamilə yenə bir məsuliyyət almaq, yeni bir bir Ortaya töklərək bir sorumluq almaq ehtimalı daha çox yüksəkdir bu mövzularla bağlı dəyərlı Oğlaq bürcləri. Məsələn, maşınımı satıb yeni bir maşın almaq istəyirəm, üçüncü ev maşında, e, yaxın çevrə, e, bazı qardaşla bağlı ağzınızdan çıxan kəlmələrə ən çox diqqət edəcək bürclərdən biri də Oğlaq bürcləridir. Çünki birbaşa bir qəzaya siz apara bilər. Ağzınızdan çıxan kəlmələrə ən çox diqqət edəcək bürclərdən birincisi Oğlaq bürcüdür. Dəyərlı 2026 Həkimiz, atən ağzınızdan çıxan hər kəlməyə diqqətliyin, dəyərlı Oğlaq bürcləri. Ə, sizə də iyun ayı boyu çox ə, uğurlu bir iyun ayı arzu edirəm dəyərli oğlak bürcləri hələlik yeni iyul ayında yenidən sizinlə birlikdə olmaq diləyi ilə hələlik